Ay dolanıb, fəsil keçib, nəsil gəlib, nəsil keçib, aramızdan əsir keçib, dolandıqca zaman bacım. Çəkdi məni yana-yana, dərd bir yana, qəm bir yana, yaman dözdüm yan hayana, yaman dözdüm, yaman bacım. Çox sınadım öz-özümü, başqadır şair gözümü, sənə çevirib üzümü, gətirmişəm güman bacım. Ay mənim natəvan bacım. Gözlər nəhayət dolu, hərarət dolu. Sirlidir sevincin, məlalın sənin. Qaçırıb yuxunu sabaha qədər, həyata varlığa sualın sənin. Uzaqlar necə də yaxınlaşarmış, zirvələr aşanda xəyalın sənin. Titrək naxışlardır, köyrək ilmələr, ceyranın cüyrün maralın sənin. Vüsalın həsrətlə çiyin-çiyinə, həsrətlə əkizdir vüsalın sənin. Dumana qərq olub, çiskinlə battın, dövrün zavalıdır zavalın sənin. Düşdü dildən dilə həqiqət kimi, camala yaraşan kəmalın sənin. Baxdım qərənfilə seçə bilmədim. Çiçək mi zərifdi, əl mi zərifdi? Çiçək ləçəyimi incədən incə. Cığa mı zərifdi, tel mi zərifdi? Çiçək qamətimi ən incə qamət. Gərdən mi zərifdi, bel mi zərifdi? Şeiri də oxudum, şəklə də baxdım. Qələm mi zərifdi, dil mi zərifdi? Gözəl bir tərəfdə, gül bir tərəfdə. Gözəl mi zərifdi, gül mi zərifdi? Gözəllik dediyin həyat vergisi, bir özgə neymətdi, bir başqa paydı. Bahar cilvəsini gözdə, gülüşdə, dərya qüdrətini könüldə yaydı. Yanağın işığı, üzün şövləsi, gündüzlər günəşdi, gecələr aydı. Ülvi gözəlliyi dərk etməyən kəs, istisiz, tüstüsüz bir boş saraydı. Gözəllik mülkündə ötən Füzuli, leyli şöhrətini aləmə yaydı. Yandı yanıq kərəm əsli yolunda, bilmədi payızdı, bilmədi yaydı. Şair məhəbbəti, şair ilhamı, gözəllik eşqi ilə çağılayan çaydı. Vaqifsiz qalardı Azərbaycanım, onun natəvanı yaranmasaydı. Ürəyimdə qürur, maraq, qarşıda bir sərin bulaq, tamaşadır solu, sağı. Gedən gedir, gələn gəlir, ana gəlir, gəlin gəlir, səhər çağı, axşam çağı. Bir damla da bir dünyadır, dildən dilə gəzir alı. Məzədikcə boz torpağı, yaxşı yanıb, yaman yanıb, qoca yanıb, cavan yanıb, qaraldıqca dil dodağı. Od yağanda yerə göyə, mən duymuşam su, su deyə alışmağı, odlanmağı. Arzuya bax, əmələ bax, qarşıda bir sərin bulaq, bulaq xan qızı bulağı. Yaxın heyran, uzaq heyran, mahal mahal nə zamandan yayılıb səs sorağı. Gəl ha gəl də axşam səhər,
Bulaq başı əziz olar, mis səhəngdən dörd tərəfi naxış-naxış, iz-iz olar. Dirəyidir xeyrin, şərin, düşündükcə dərin-dərin, bulaq suyu buzdan sərin, dərman kimi təmiz olar. Öz ətri var yarpızının, baharının, payızının, hansı bulaq xan qızının bulağına əvəz olar. Bulaq xan qızı bulağı hardan gəlib hardan keçir, haray çəkib uzaqlardan, baş alıb qəlbi dağlardan, buzdan keçir, qardan keçir. Dalğası var, ləpəsi var, dərəsi var, təpəsi var, bərkdən, boşdan, dardan keçir. Şütüyüb şuşaya sarı, yarıb yarılmaz daşları, nəhəng qayalardan keçir. Öz yurdunda dönə-dönə, hər çətinə gərdin sinə, ey yarlı yaraqlı bacım, dayan deyə əsən ilə, oyan deyə yatan elə, həyatından həyat verdin. Əsrlərlə su görməyən, gül bitirib bar verməyən, boz torpağa nicat verdin. Şirin dilli gülər üzlü, açıq qaşqabağlı bacım, ömrü boyu oda, közə, al gündüzə bağlı bacım. Sənə çevirdim özümü, sənə söylədim sözümü, mənim qarabağlı bacım. Təkcə Qarabağ mı yurdun məskənin, ölkələr fəxr edir doğma adınla, şirin qəzəllərin dillər əzbəri, könüllər sinib könül odunla, torpağa diriyib ayaqlarını, qalxdın üfüqlərə qol qanadınla, qazandın hamının etimadını, elinə, obana etimadınla, həyatı necə də vəcdə yətirdin əqlinlə, hüsnünlə, istedadınla. Gözəllər tarixdə az olmamışdır, nə qədər ad, ünvan bizə tanışdır. Az gəlib getməyib gül yanaqlılar, sərv qamətlilər, ay qabaqlılar. Çiçək ətirlidir nə qədər desən, görərsən hər yerdə görmək istəsən. Yığılsın başıma kitab yazanlar, alim dostlarıma bir sualım var. Gözəllik adlanan ülvi zirvəyə, varmı natavan tək yüksələn gözəl? Dərya kəmalına, günəş cəmalı həyatda bu qədər tən gələn gözəl. Hörmətin, izzətin necə böyükmüş. Baxışın, zülmətin bağrını sökmüş. Analar, balalar boynunu bükmüş. Bircə gün Şuşada sən olmayandı. Həsrət yeri göyü ağzına almış. Ustalar qolunu yanına salmış. Şairlər fikirli xəyala dalmış. Bircə gün Şuşada sən olmayandı. İnsan nə qədər də şirinləşərmiş, sevib sevilmək də böyük hünərmiş. Xəstələr loğmanı yetirin demiş, bircə gün Şuşada sən olmayandı. Şuşa, daş dırnaqlı, qaya sinəli, boz qaya boğazlı, qaya çənəli, sağrısı qayadan, beli qayadan, yalmanı qayadan, teli qayadan, qaya üzəngili, qaya yəhərli, qaya qan tarqalı köhnənə bənzər. Şuşa, yiğit şəhər səngəri qaya, qılıncı, qalxanı, süpəri qaya, topxana daşaltı daşdan yoğrulub, özlü qayadan, daşdan qurulub, yağışdan silinib, yeldən pozulmaz o qaya çıxırlar, o qaya izlər.
Başının üstündə buludlar lay-lay, ayağı altından axıb gedir çay. Qarlı zirvələri qartal yuvalı, loğman təbiyyətli, loğman havalı. Otu da dərmandır, suyu da dərman, burada hər çiçəyə bir də sal nəzər. Yaşını soruşma, yaş aydır, ildir, döyüşlər, vuruşlar asan deyildir. Alov yeri göyü bürüdü gəldi, sağ-sağdan, sol-soldan yeri də gəldi. Mərdlər at belində mürgülədikcə, lalə tək qızardı yuxulu gözlər. Sığışmaz varağa, sığışmaz dilə, yazanlar çoxunu yazmayıb hələ. Qacar baş aparıb girdi meydana, baş bir yana getdi, bədən bir yana. Palıdlar oynayıb qopdu kökündən, çapıldı ayaqlar, göynədi dizlər. Dəyişdi qərinə, dəyişdi rüzgar, danışdı diləklər, dindi arzular, qəlbləri fəth etdi musiqi, şeir, çay kimi çağladı bülbül, zeyir. Yenidən səsləndi qulağınızda Vaqifin, Zakirin dediyi sözlər. Bir evdə doğulub ayaq açsa da, yüz şöhrət gətirsin yüz elə insan. Vaxtsız oyansa da, vaxtsız yatmasın, nə aya sığışsın, nə ilə insan. Bayquşu, qarğanı xatırlatmasın, bənzəsin qartala, bülbülə insan. Varlığı, yoxluğu çıxmasın yaddan, çevrilsin arzuya, əmələ insan. Öləndə desinlər, köçdü dünyadan, qalanda desinlər, var belə insan.